çektirdin buralara, bu dünyanı, fani dünyanı etap edip çektirdin. Mənə ləzzət elədi. Ha, sabah bərba. İstəyirsən, insan 100 min dollar qoyar. Ya 1 milyon dollar qoyar. Sabah burada bu insanların... Tapa bilməyəcəm. 5-i, 6-sı, 4-i ola bilər. Ancaq hamısı tapa olmayacaq. Ölümü tim dünyasıdır. Qara torpaq bizi gözləyir. O qədər buna əziyyət verir üstündə. Bilirsən, bunun üstündə nələr eləməmişik, nələr, nələr. Sabah o qoyuna götürəndə bir də bəl götür ki, ay oğlan. Dünən üstümdə bəri bax, meydan oxuyurdun. İndi yatdın cəl, görsən kələsən. Yoxsan mən. Sağ ol, mən. Sağ ol, haydi. Sağ ol, haydi.